Wow. Həmin Bill Gates'in pulu artık sizindir. Bum, bum, bum. Biraz oynayak hakikaten biraz nostalji açıyor. Növbəti olarak Google'a El Google yazırsınız. Yani Google sözünün tersini ve yeniden həmin mən xoşbəxtəm düyməsini basırıq. Görə indirən hadisə baş verir. Oba! Deməli gördüğünüz kimi bütün yazılar ters formada yazıldı. Yani Google'un özündən başlayaraq yuxarıda görsəz More, sonra bu nədir? Kalendar, Document, Gmail vs. hamısı ters formada görsəndi. Yani ayna effektini yarattı. Google'un başqa bir özelliklerinden biri Google Space. Səhv yazdım. Google Space yazıb mən xoşbəxtəm düyməsinə basırsınız. Və görə qarşımıza nə çıxır? Wow! Gördüyünüz kimi Google, bayaq ki Google Gravity-dən fərqli olaraq orada bütün cazibə qüvvəsini sıfır endirmişdi, hər şey tökülmüşdü yerə. Amma burada özümüzü bir anlıq kosmosda hiss edə bilərik. Yəni gördüyünüz kimi yer çəkimi demək olar yoxdur. Və Google-u götürüb yenidən burada dağıntı işlərindən məşğul ola bilərik. Bu şəkildə və bilmirəm, nə dərəcə sizin üçün maraqlı olacaq. Mən həqiqətən bunları oynadıqca əylənirəm. İstədiyiniz şey birini götürüb o bilər, dağıda bilərsiniz. Bunu götürüb esko tərəfi tutulaya bilərsiniz və s. Hə, bu şəkildə. Ən çox sevdiyimiz oyunlardan biri Pac-Man. Google axtarışa Google Pac-Man yazırsınız. Axtarış düyməsinə basırıq. Və gördüyünüz kimi Pac-Man oyununu siz nostalji yaşayaraq yenidən oynaya bilərsiniz. Oyna düyməsini basırıq, yenidən kursorun sağ sol yuxarı aşağı düyməsində oynayırıq. Biraz oynayaq, həqiqətən biraz nostalji yaşayaq. Gördüyünüz kimi, həqiqətən əvvəlki səfirəmsə bu ya Sega oyununda olmalıydı. Sega kompüterində daha doğrusu. Bu şəkildə oynayıb həm nostalji hissləri keçirə bilərsiniz, həm də vaxtınızı maraqlı keçirə bilərsiniz. Google Underwater. Yenidən bu düyməni basırıq. Oho. Belə bir şey qabağımıza gəldi. Yeni Google tərsini çevirərək düşüb suyun altına. Görə nə edə bilərim burada? Balıqların üstünə basanda balıqlar qorxur, qaçır. Şəkildə. Balıqları oynatmaq istəyirəm, olmur. Aa, suyu dalğalandıra bildik. Tutursuz bu şəkildə. Düş. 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 Google-ın növbəti əyləncələrindən biri. İnanam ki, bu özəlliyi sizə müəyyən qədər güldürəcək. Deməli, Google-da pointer yazıb axtarışa veririk və çıxan ilk nəticə üzərinə tıxlayırıq. Bu nədir dostlar? Deməli, siz mişkanınızın kursorunu həmin bu qara səhifədə hər hansı bir yerə qoyursunuz və klik edirsiniz. Deməli, deyək ki, bura klik elədik. Və gördüyünüz kimi sizin kursorunuz haradadır, oranı göstərən bir əl, barmaq, burun, göz, nəsə bir şey çıxacaq. Növbəti. Bura klik edək. Gördüyünüz kimi hansı, yəni Google öz arxivindən ora aid bir şəkil tapıb mütləq çıxardacaq. Deyən la bu küncə. Küncə qoyduq. Kursorumuzu görə ora aid nə? Belə bir şey çıxır. Əla. Yəni mən bunu bir-biriniz dəfə oynayanda bu tətbiq edəndə çox əyləndim. Gördüyünüz kimi yəni barmağını göstərir. Əla. Əla. Keçən növbətiyə. Uşaqlığımızın ən məşhur oyunlardan, yəni smartfonlar çıxmamışdan qabaq telefonda oynaya biləcəyimiz yeganə oyunlardan biri ilan oyunu Play Snake yazırıq və axtarış düyməsinə basırıq.
ve hemen ilan oyununu görürsünüz ve burada oyuna play düğmesine basarak siz klaviyaturanın yukarı aşağı sağa sola bölmesinden oynayabilirsiniz. Bu şekilde dostlar vaxtınızı eğlenceli geçirebilirsiniz. Dostlar, həqiqətən Google'un həddən artıq gizli özellikler var. Bunlardan biri de Google'un hazırladığı müxtəlif məşhur multfilm veya animasiyalara özel olarak sayfalardır. Məsəl üçün birini yazar Wizard of Oz. Yəni Oz aləminin sehirbazı yəqin bunun multfilminə mütləq baxmışsınız. Burada axtarış düyməsini basırıq və qarşımıza bu şəkildə bir sayfə çıxır. Yəni diqqət eləsəz, sağda ayaqqabı işarəsini görürsünüz. Burada həmin ayaqqabıya basaq görək nə hadisə baş verir. Wow! Gördüyünüz kimi sehirli bir möcüzəli bir şeylər baş verdi və Google bizi deyək ki, kesmişə apardı. Ekran tamamilə ağ-qara oldu. Sonra yenidən geri qayıtmaq istəsəz, həmin bu tufan işarəsinə basırıq və qayıtdıq yenidən öz dövrümüzə. Bir anlıq özünüzü hacker kimi hiss eləmək istəsəz, Google'a yazırıq Hacker Prank Simulator. Bu şəkildə yazıb axtarışa tıxlayırıq və ilk çıxan nəticə birinciyə tıxlayırıq. Yəqin Matrix kinosuna baxmışsınız və artıq siz dünyaca məşhur bir hackersiz, ən azından bu şəkildə təsəvvür edə bilərsiniz. Deməli başlı bir burada klaviyaturanın hər hansı bir düymələrinə istədiyiniz kimi basırsınız və özünüzü bir anlıq hacker kimi hiss edirsiniz. Belə bilmirəm nə dərəcədə yararlıdır, sadəcə Google bizə belə bir maraqlı özəlliyi də təqdim edib. Google'un müxtəlif obrazlara dair özəlliklərindən daha biri, məsəl üçün Avengers'da Thanos. Yəqin tanıyırsınız bu obrazı. Axtarışa veririk. Yenidən sağa baxırıq və Thanos'un brilliantlar olan əli və basıq görək nə olur. Uhu! Görünüş kimi axtarış nəticələri yavaş-yavaş yox olur. Əziz dostlarım və izləyicilərim, videomun sonuna qədər baxdığınız üçün çox sağ olun və sonda isə sizdən kiçik bir xahişim olacaq. Səhifəmizə daxil olub, burada sağda qırmızı balaca bir buton var, düymə var, onun üzərinə basıb, buradan bu şəkildə abunə olub və bildirimlərin hamısını açıq şəkildə eləyin ki, yeni yüklədiyim videolar sizə ilk olaraq bildirim şəklində gəlsin. Çox sağ olun.